kişiler veya o kadın ki kişinin işte uşağı atıp kaçır evden. Evden kaçan kadınlarımız da evet şu bak uşağı atır atasın işte kaçır. Bazı sosyal verişlerin minnettar olmalı yapına göre. Ve ne baş verir? Tırnak arası. Ne baş verir? Tırnak arası minnettar tabii. Ne baş verir? Dövlət belə deyir. Uşaq kimi yanında qalıbsa artıq ana həmin alimenti vermir. Ha, gözəl. Yoxsa uşağımı attım kişinin üstə qaçsın deyil. Yox, əlbəttə. Ona görə qanun görsünə gözəl tənzimləyir. Psixoterapevt kimi mən dediyim sadəcə odur ki, cəhənnəmdə yaşamayın. Cəhənnəm həddində siz boşanmağı düşünməyə ixtiyarınız var. Azər bəy xəttədə. Azər bəy, salam. Salam, hər vaxtınız xeyir. Hər demək ki, mütləq boşan. Hər vaxtınız xeyir, bayramınız mübarək. Buyurun, Azər bəy. Ben hekimin kabulünde olmuştum. O zaman hemen bu benden önceki kardeş verdiği sual vermiştim ona. O da cevap vermişti ki, ben özüm de elave bir yani sanımla yaşayacağım yani yoldaşından başka. Sizce bu zid fikir olmur mu böyle? Aynen. Aha. Ben izah edebilirim sizin için. Azər bəy, sağ olun. Bak, çok böyle peyrahatı oldu. Yani siz belə danışın. Bu neçə il əvvəl olduğunu bilmirəm ama həkimlərin provokasiyası var. Gələk Almazı söhbət edəyərdik. Həkimlərin provokasiyası var. Məsələn, bizim sahədə provokasiya var. Məsələn, mən bir nəfərə deyirəm. Sağ ki, deyir, mən doktor, ben belə bir vəziyyətim deyirəm. Ola bilsin, məndə də bu durum ola bilər. Yani psixoterapiya belə yanaşa bilər. Ama məndə o hal yoxdur. Ama bu məndə o hal yoxdur, bəli. Ha, aydındır. Aydındır. Yani o neçə il əvvəl olubsa üstə gəl. Üstə gəl. Əgər doğrudan da elə bir şey demişəmsə belə, yani bir mənalı olaraq provokasiya üçün deyə bilərəm. İnsan yıxılır, özünü palçıqda hesab edir, səhv elədiyini düşünür. Narahat olma, bizdə də o hal ola bilər deməyə ixtiyarımız var. Özünüzü qoyub onun yerinə ondan bir dostlaşırsınız. Bəli, provokasiya edə bilərik, bəli. Məsəl üçün insan gəlir ki, mən atamı itirəm, mən də atamı itirəm, başıma gələ bilər deyib onu dəstək ola bilərəm. Ama, mən də o halı yaşamışam, narahat olma falan. Bəli, bəli. Bu şəkildə ola bilər. Mənim başıma gəlib, mənim həyatımda bir dönem olub belə bir dönem. Ola bilsin, onu misal çəkmişəm. Xeyr əvvəl olubdu və mən nə düzgün nəticə çıxartmışam özüm üçün. Heç vaxt cəmiyyətdə etirafdan qorxmayın, sözünüzü deməkdən qorxmayın. Bəli, onda sirr olaraq yerə gəlmişim, nasıl ola bilsin, oradan da misal çəkmişəm. Ya uzun müddət əvvəl mənim həyatımda belə bir şey olubdu və sonradan bu işi həll etmişəm, düzgün yerinə qoyub düzəltmişəm. Aydındır. Amma ben bunun yanlış olduğunu iddia edirəm və bu yanlışdır. Belə halda boşanmaq vacibdir. Ya da ki, ailənizə qayıtmaq vacibdir. 43-53, nə yazır bizə? Səsli və